Özünü əbəs yerə cəmləməyə çalışan kardinal Mortad Sixtin kapellasının cah-cəlallı tavanına baxırdı. Freskalarla örtülmüş divarlar kapellada toplaşan kardinalların səslərini əks etdirirdi. Bütün dünyadan gələn ruhani xadimlər şamlarla işıqlandırılan kilisədə topa-topa yığışaraq təəssüratlarını bölüşür və bir-birinə suallar verirdilər. Həyəcanlı pıçıltı ilə bir çox dillərdə danışırdılar. Universal ünsiyyət vasitəsilə ingilis, italyan və ispan dilləri qalırdı. Sixtin kapellasının ənənəvi işıqlandırılması çox effektli idi. Günəş işığı içəriyə, tavanın altındakı rəngli şüşələrdən düşür və belə təsəvvür yaradırdı ki, bu gür, zülməti parçalayan şüalar düz göylərdən inir. Həmişə belə olurdu, ancaq bu gün belə deyildi. Ənənəyə uyğun olaraq kapellanın pəncərələrinin hamısı qara məxmərlə tutulmuşdu. Bu sirrin saxlanılması üçün edilirdi. Onun üçün edilirdi ki, içəridə olan insanlardan heç biri kənar aləmlə heç cür rabitə yarada bilməsin. Sixtin kapellasının dərin zülmətini yalnız yanan şamların işığı yüngülcə qovalayırdı. Belə təəssürat yaranırdı ki, titrəyən işıq onunla təməsdə olan hər bir kəsə saflaşdırır. Kardinallar bu işıqda vücudsuz ruhlar kimi görünürdülər. Müqəddəslərə oxşamağa başlayırdılar. Bu müqəddəs hadisəni müşahidə etmək necə də şərəflidir, Mortati düşünürdü. Yaşı 80-dən çox olan kardinallar papa seçilə bilməzlər və konklava dəvət olunmurdular. 79 yaşı olan Mortatinin yaşca hamıdan böyük olduğu aydın oldu və seçki prosedurunun izlənməsini ona etibar etdilər. Qədim ənənəyə riayət edərək kardinallar kapellaya, köhnə dostların bir-birlə söhbət etməsi və məsləhətləşmələr aparılması üçün konklav açılmasından 2 saat əvvəl toplaşmışdı. Düz axşam saat 7-də mərhum papanın kamerarisi dua etmək və dərhal da buranı tərk etmək üçün kapellaya gəlməli idi. Bundan sonra İsveçrəli qvardiyaçılar qapıları surquşlayıb kardinalları kapellada bağlayacaqlar. Ən qədim və ən sirli siyasi ayinə yalnız bundan sonra başlamaq olardı. Kardinallar öz aralarında kimin papa olacağı barədə qərara gəlməyənə qədər onları buradan azad etməyəcəklər. Konklav. Hətta bu sözün özü də sirr nəzərdə tutulurdu. Konklave. Hərfi tərcümədə açarla bağlı deməkdir. Kardinallara bu vaxt kənar aləmlə hər hansı kontakta olmaq qəti qadağan edilirdi. Heç bir telefon zəngi, açar deşiyindən heç bir pıçıltı, konklav özü ilə ətraf mühitin təsirinə məruz qalmayan vakum təcəssüm etdirirdi. Kardinalların qərarlarına heç nə təsir etməməli idi, çünki solum do prae oculis, onların gözləri önündə yalnız tanrı idi. Kapellanın və yaxud daha dəqiq Vatikanın divarları arxasında isə mətbuat nümayəndələri həyəcanla gözləyir. Yer kürəsində yaşayan bütöv 1 milyard katolikin başçısının kim olacağı ilə bağlı müxtəlif ehtimallar qururdular. Konklavda vəziyyət bəzən son həddə qədər qızışırdı və bunlarda baş verən siyasi qarşıdurmaların insan qurbanlarına gətirdiyi ilə bağlı hadisələr tarixə bəllidir. Kapellanın müqəddəs divarları aramsız əlbəyaxaların, müəmmalı zəhərləmələrin və hətta aşkar qətillərin şahidi olmuşdular. Bütün bunlar qədim tarixdir, deyə Mortati fikirləşirdi. Bugün kardinalların hamısı vahid cəbhədən çıxış edirdilər. Konklav xoşməramlıq mühitində keçəcəkdi və Tanrı qismət etsə, qısa olacaqdı. O, hər halda belə hesab edirdi. Lakin heç kəsin gözləmədiyi baş verdi. Hansısa bir sirli səbəbdən 4 kardinal kapellada yox idi. Vatikanda giriş və çıxışların hamısının çox ciddi mühafizə olunduğunu Mortati bilirdi və kardinallar uzağa gedə bilməzdilər. Bununla belə qoca artıq həyəcanlanmağa başlamışdı, çünki duanın ediləcəyi vaxtda 1 saatdan az vaxt qalırdı. Axı yox olmuş 4 ruhani xadim adi kardinal deyildilər, onlar həmin o kardinallar idilər, hansı ki 4 nəfər seçilmişdi. Seçkilərin keçirilməsi üçün məsul olan şəxs kimi Mortati müvafiq kanallar vasitəsilə İsveçrəlilər qvardiyasının komandanlığı kardinalların yox olması barədə məlumatlandırılmışdı. Qvardiyaçılardan cavab hələ daxil olmamışdı. Öz həmkarlarının izah olunmayan yoxluğunu görən kardinallar həyəcanla pıçıldamağa başlamışdılar. Bu 4 nəfər Sixtin kapellasında olmağa sadəcə olaraq borclu idilər. Kardinal Mortati artıq fikirləşməyə başlayırdı ki, konklav onun ehtimal etdiyindən uzun çəkə bilər. O bu axşamın necə qurtaracağını əgər bilsəydi.